Həftədən qabaq biz burada görüşürük. Hər gün təşkilatdan danışmaq yeri yoxdur. İnşallah konsertdən sonra danışacağım əziz dostlar. Hər birinizi burada görmək, bu səhnədə görmək, yəni çox şad oldum. İnşallah birazdan konsertdə edək. Zal dolu, maşallah olsun, hər zaman gibi. Orada görüşelim. Hazır. Dəloş nədir, sahra gözündə bu yaş nədir, nə bəndədir, nə səndədir. Səni sabahdan az günahdan daha çox sevirəm.